Ağızların təlifasları saraldı. Əsma, sən heç Paris sürəsində Allah sonra kim bilirsən? Paris sürəsində hansını böyle düşünürsən? Kızılın tarzını varmı? Paydınız gəlir küləklər, gəzir yenə bağları. Hər tərəfə solur, saralmış yarpaqları. Axılı gedir buludlar, yenə də karvan karvan. Dərələri dağları, yürüyüb çıxın var. Ay, soğuş qarıyam, ətiriyam, sarıyam. Qoxlay bəndişlə, quşun üstü gəlməsinə, heyvat mələqi məndi sizə dağın. Eyyim anamın, ne yaxşı ki, yıbanamın, qırqırmızı bölgəni, yenə açın qalın, içirəni ləzzətlə, hər olsa olsun qalın, salınların ağlara, sırqa kimi,
Bu isimlerin çok anayim bu. A isim.